Ay gençli qan istəyənlər. Ağız yıxıldı yerə. Eşidib sən məktələ kimlər gəl. Eşidib sən. Ənbiya oğlu ya eşidib sən gəldilər. Nənəsi də gəldi. Ağlama gözümə qurban ağlama. Əzrail də gəldi. Baxdı şəhidi eşqə Əzrailə. Hamının canına Əzrailə leydə. Baxdı şəhidi eşqə düşüb ixtiyarıdə. Dedim dəyarım da gözünüzə qurban olum dəyarım. Üzrüs. Baxdı şəhidi eşqə düşüb ixtiyarıdə. Üzr istəyirdi Həzrəti Pərverdi qarın. Mən acizəm dedi. Mən acizəm dedi bu şəhin qəbzi ruhinə. Əzası gül kimin dağılıb. Nişxaridən an yara, boğazı yara, sinəsi yara. Çox az olar mən deyəm ki, dəyanını ağlamayın. Gözlərinizə qumar, elə ağlamağa gəlmiş ütə bura. Amma sən yallah, bir iki ləhzə mənə icazə verir. Dedi Allah, an yara, boğazı yara, sinəsi yara. Müşildi can alan belə bir zəxmidar edən. Dil xuş olub, dodaq qureyb. Nitqidən düşüb, pərdə salıb mühasinə cərdu qubardı. Qəlbindən ox deyib, kürəyindən kənar olub. Qulaq, qanlı gözün yumub ata bilmək fişar edən. Allah əlinində can. Çox canlar almışam bu qədər etmək bəsər. Çoxlar ölübdü əldə gedib ruzi qarədə. Görmübdü gözlərim belə bir doğranan bədər. Əzası bir-birə qarışıb. İndi bayaqdan deydim ağlamayın. İndi nə mənə səsim var gələk boşlayasan. Nə mənə nəfəsində imam sençilik var gələk boşlayasan. Əzrail dedi Allah, iki dənə üzrüm var, mən bunun canını ala bilməyəm. Əvvəl üzrüm budi, əvvəl üzrüm budi. Hey diqqət eyliyəm buna, hey diqqət eyliyəm buna, saf yer tapamıyam. Kərbəladır bura, qətli qahtır bura. Çıraqlardan azaldanmıyorsunuz. Ölləm qutarıram burada qallam elə. Çıraqlardan aradan azaldır. Qoy hamı baxsın o qanlı qodala. Mənə baxan olmasın. Hey diqqət eyliyəm buna. Saf yer tapamayan düşmənlər içinə oxat eylər. Baba yıxılıb yerə. Daha yıxılıb yerdədir, daha indi nə oxudu yataysan? İndi nə daşıdı yataysan? Ay Şəfi, başarmadınız. Çıraqlardan azaldasınız. Başarmadınız. Başarmadınız bizi oxuyayım. Amma babalı sizin boynunuza. Hey diqqət eyliyəm buna. Hey diqqət eyliyəm buna. Saf yer tapamıyam. Neynə, neynə, elə bu coxuyacaq, elə bilim kanları yoxdur, eybi yoxdur, bax,
Hey dikkat eyleyem buna, saf yer tapa almayam. Ama Allah özün şah etsem ben istemeydim bunu bu cür diye. Düşmenler içine o kat eyler kenarı da. Dedi Allah bir tane de üzüm var, ben bunu canla alabilmiyem. İkiminci üzüm, evvelimci üzümden başladı. Ne menedi? Sen soruşta, sen soruşta ne Azrail nedi üzüm? Dedi Allah ikiminci üzüm bu değil. Mən can alamıyam. Mən can alamıyam. Nənəsi can deyir. Bax, hey! Məcər açıbdır. Məcərin alıb əlinə. Lay lay balam, lay lay. Lay lay balam, lay lay. Lay lay çan! Lay lay balam lay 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 balam lay lay. Cəsarət eləmərəm, amma sadat əmaməsi qoysun yerə. Bax bu ağıya qurban olum, ağa əmaməsi, sən də əmamı qoy yerə. Buna da cəsarət eləmərəm, siz zəhra balasınız. Oxşa, oxşama məclisidir, oxşa. Oxşa! Oxşa! Abad olsun, başınıza dolar. Çana. Gözüm üstə çəşm. Nocəh, əcəb o iki bəndə oxumasam ha? Hacı Ənvəri şeyrinə zülüm olubdi. Nocəh xitab oldu, çəkildir kənar. Başınıza dolarım, Hacı Aşim, yüz üstəyəm. Hacı bağışlı. Nocəh xitab oldu, çəkildir kənarda. Məhbubimi özüm qutarım intizar. Öz sevgilimdir. Öz sevgilimdir, mən biliyəm qədru qiyməti. Qiymətlidir qanı, mənə versinlər nisbəti. Birdən gördülə bir ayağı çəhməli gedək məqtələ dərə. Tərəfindən də bir gələn etə qanım gələk vəqdələdə. Bacın əsrün ay qardım. Ay Fars zəbanlar. Umidə vido. Mən midə vidə. Usuyə məqtə. Mən suyə Haluz, haluz vardı. Olmasaydı qət elərdim. Deyərdim, haqqiyyədə olmaz, heyf ola. Amma çünki biləm istedat var bu məclisdə. Bura cəlavlı rəhməti kərimi yəhlibi. Həzzəti məsumədi, Zeynəb-i Sani. Bir bəhddə oxuyacaqam, niyə oxumayın, baharca oxuyacaq. Heyf döv bu məclis. Ya imam-ı zaman. Gəbləzani ki, şimri bizim coğuşan ağamızın yaralı başını ayıram. Zeynəbin əlləri kəsdi.
Şu kanım elini atıyor yanın kançara. Elleri doğrandı. Allah'ı. Allah. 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 Aferin seslendi. Aferin seslendi iblis. Aferin seslendi iblis. O dəni çiğnəsinə. Qulaq səni Allah. Aferin səs. Şimdi aferin dedi iblis. Niye? Niye çıbıdı? Aferin səslədi iblis. O dəni çiğnəsinə. Bacının qanı yax. Hey kardeşini sil. Yaralı yalan Nobəsiz ündü ya Yaralı yalan